Gəncədə 9 yaşlı qız xəstəxanada ölüb. Gədəbə rayon sakini 2014-cü il təvəllüdlü Rüqayə Həsənova xəstəxanaya ağır vəziyyətdə gətirilib. Lakin həkimlərin səyinə baxmayaraq 9 yaşlı qız xəstəxanada ölüb. Bildirilir ki, Rüqayə Həsənova 20 gün bundan əvvəl Qızılcaya yolxub. İlkin məlumata görə az yaşlı ağciyərlərinə su yığılmasından ölüb. Xəstənin reanimasyon tədbirlərə baxmayaraq həyatını xilas eləmək mümkün olmadı. Xəstə bioloji ölüm keçirdi. Xəstənin ölüm səbəbi pleurit diaqnozudur və diaqnoz nəticəsində kəskin tənəffüs çatışmamazlığı baş verməsidir.